Əsas xanımlarımız sizə endirimdə olan libaslarımızdan, dərslərimizdən bir neçəsini təqdim etmək istəyirəm. Əsas xanımlar, birinci üzərimdə gördüyünüz libasdan başlamaq istəyirəm. Bu ikili dərsimiz xanımlar. Hal-hazırda endirimdədir. Gündəlik rahat geyməyi sevən xanımlar üçün ideal bir seçim ola bilər. Belə bir dəstimiz var xanımlar. Ətəkli, bel hissəsi, rezinka, böyük bədən, təmiz pambıq material. Xanımlar, belə bir şirin bir dəstimiz var. Bu şalvarlıdır. Yenə də böyük bədəndir. Rahat yay günlərində sevə-sevə geyinə bilərsiniz. Yenə belə bir dəst. Xanımlar, hamısı 89 və 99 azərin arasında dəyişən qiymətlərdir. Belə bir gözəl bir firmanın rahat bir geyimi var. Daha sonra belə bir ətəkli, dəstli, ön hissəsi düyməli. Baxın, belə bir dəst var. Üzərimdə gördüyünüz libasın aslında duruşunu sizə göstərirəm xanımlar. Baxın. 89 azərindən xanımlar belə bir üçlü dəst göstərirəm sizə. Bilirsiniz, bu il pijama tərzi çox dəbdə olub. Bel hissəsində kəmər var. Altdan belə bir maykası, kardiganı və şalvarı. Böyük bədəndir. Və belə bir sizə ikili də təqdim etmək istəyirəm. Orta yaş qrupu xanımlarımız üçün belə bir ikili. İstəsəniz libasını tək giyinə bilərsiniz. Pencəyində üzərində başqa bir libasla yenə kombin edə bilərsiniz. Avantajlı bir dəst. Endirimdə də hal-hazırda qaçırtmaya son bir ədəd qalıb. Və belə bir böyük bədən. Baxın, çox rahat, kətan bir şal var. Üzərində də baxın, belə bir koftası var xanımlar. Yəni səni qapatır. Çox satılıb, çox sevilib. Xanımlar, qaçırtmayın deyəcəm. Çünki Kamelia'da endirimlər hələ davam edir.